Azərbaycan diaspora nümayəndələrinin keçirdiyi dinç aksiyalara qarşı ermənilərin törətdikləri hərəkətlər vəhşilikdir, barbarlıqdır, vandalizmdir. Bu qətiyyən yol verilməzdir. Çünki hər bir ölkədə yaşayan diaspora nümayəndələrinin beynəlxalq hüquqa əsaslanaraq, yerli qanun vericiliyə əsaslanaraq dinç nümayiş etdirmək haqqı var və bu beynəlxalq hüquq tərəfindən tanınan bir haqqdır. Çox təəssüf ki, biz bu prosesdə əslində Ermənistanın dövlət kimi terrorçu siyasətinin davamını görürük. Bu hərəkətlər parakəndə hərəkətlər deyil. Bu hərəkətlər adi sıravi ermənilərin təşkilatlandırdığı və həyata keçirdiyi bir tədbir deyil. Bunun arxasında Ermənistan dövləti var. Çünki bu dövlətin əsası, fundamenti, himi terror əsasında qurulubdur.